Hər vaxtınız xeyir, əziz Nərgiz butik izləyiciləri, Məzar İstanbul 144 ünvanından sizləri xoş əhval-ruhiyyə ilə, bol enerji ilə salamlayırıq. Və səbəbini soruşsaq, gördüyünüz kimi yeni mövsümə, yeni baxın, bax belə kolleksiyalarımız gəlib ki, və bir-bir bu kolleksiyalar sizlərə bir hissəsini də hal-hazırda təqdim edəcəyik. Məlumatlı olasınız, gələsiniz, seçimlərinizi eləyəsiniz. Bu arada əsas nəzərinizə çatdıraq ki, bir daha Nərgiz butik Əhmədli filialından da hal-hazırda sizlərə canlı yayın təqdim olunur. Məzar İstanbul 144 Bakı Kino Teatrı yaxınlığında ətraflı məlumat almaq istəyən xanımlar 051-416-0009 nömrəsi ilə əlaqə saxlaya bilərlər. İlk öncə sizlərə belə deyim də, baxın, bu bağlamamızın birini açmışıq. Belə bir çox gözəl ziyafətli libasımız var, düzdür. Qiymətlər təyin olunmayıb, canı qutaran kimi qiymətlər təyin olunacaq. Yalnız ölçülərini vurgulaya bilərəm ki, 44-50 bədən xanımlarımıza uyğundur. Eynən baxın, belə bir modellər. Belə bir modellərimiz gəlir. Çox qəşəng rəngi ahəngi var. Yasəmən rənglər, beyaz rəngi. Belə bir ahəngidir ki, bu modellər də 44-50 bədən xanımlarımıza uyğundur. Gözəl ziyafətliklərdir. Xoş günlərinizdə sizlərə, belə deyim də, gözəl görünüş gətirəcək libaslardır. Daha sonra bu modelimizi təqdim edeyim. Gördüyünüz kimi belə bir sirin rəngdə olan modeldir. Hər biri maks uzunluqdadır. Şifon model, material və çox qəşəng zərif bir modellərdir. Ölçülərin bir daha deyim ki, 44-50 bədən aralığında dəyişir. Bu arada daha sonraki bir model test göstərirəm ki, biraz sizlərə çox model təqdim edeyim. Çünki kalıqalarımız çoxdur. Baxın, super belə bir libastı, çox qəşək görünüşü var. Möhtəşəm 44-50 bədən. Nəzərinizə çatdırım ki, salam Günay xanım, necəsiz, işiniz sizə uğurlar. Çox sağ olun, var olun. Salam Günay xanım, hələm adım. İndi belə bir modeldə təqdim edeyim. Gördüyünüz kimi, belə bir model, eyni modelimizin gördüyünüz kimi var, belə bir forması var. Çox qəşək, belə bir düz biçimdir. Yanından da belə bir şlifi var, bədənə oturan modeldir. Arxa hissəsi çox enteresan, fərqlidir. Belə bir dizayndır, modeldir, şifon. Və çox qəşəngdir, görüntüsü var, zərif, mavi rəng, 44-50 bədən aralığı. Daha sonra görün burada nə var. Çalışdığım qədərilə tez-tez göstərim. Belə bir, nəzərinizə çatdırım ki, material olaraq hər biri şifon. Bu da çox qəşəng, sadə və gözəl görsənmək istəyən xanımlar. Sadə bir libastır, amma ən əsası gözəlliyi qolundadır. Çox qəşəng belə bir modeldir, tünt yarpaq yaşılındadır. 44-50 bədən xanımlara uyğundur. Yenə burada marqanisi rəngində, daha doğrusu sivri rəngdə olan bir model. Baxın, bax. Və xəstə edəmirəmsə, bu modelin mən boz rəngində təqdim elədim. Çox super bir modeldir. Baxın, belə bir modeldir. 44-50 bədən material şifon, astarlıqları elastiklidir. Dartılanda sizləri diskomfort yaşatmayacaq. Bu belə bir modeli baxaq. Görək burada nə var. Bu da belə bir formadır. Baxın, çox qəşəng belə sadədir, yan hissəsindən bu uzunraq, sanki biraz yan hissəsində belə artır, qabağı da balanlandı. Yenə ölçü vurguluyor, 44-50 bədən aralığıdır. Daha sonra burada mavi rəngdə nə var görək. Bu da belə bir hər zaman aktual olan abnimka modeldir. Sadə və şıq model, qolu belə kasınka versiyası, belə gördüyünüz kimi yuxarısı biraz daha qısa, aşağısı daha uzun, karoku üstümə gəldi. Daha sonra belə bir, sonra görək növbədə nə var? Bu bizim sevilən modelimizdir. Çox sağ olun, çox sevilən, bəyənilən modellərdən olan bir libastır. Super bir libastır. Hamısı böyük bədənlərdir. Böyük bədəndir, 44-50 bədən aralığında dəyişir. Xanımlar, sadəcə olaraq qiymətləri indi təyin olunsun, qiymətlər canlı tutaran kimi təyin olunacaq, sizlərə məlumat veriləcək. Burada qaşların üstündə, buradan belə açın, hər biri klonkalar qaşların üstündədir. Amma bu modelin materialı, o birisi hamısı tam şifondur. Amma bu tam şifon deyil, bunun bu hissəsi siyata çınıdır. Fransız şifonu deyirlər də, belə siyata çınıdır. Ön hissəsi, ümumiyyətlə, bütün material belə yüngül siyata çın materialdadır. 58-60 lazımdır, neçə ünlərimiz gəlir? 58-60 olacaq, bir hissə gəlir, bir hissə hal-hazırda butiklərdir. Amma bir hissə də gələcək. Yəni, gəlmək istəyən xanımlar gəlib seçim eləyə bilərlər.
Daha sonra bu modelin de beyazları bir rengini təqdim eləmişdi. Çok qəşəng böyle bir rengi var. Super bir libastı, həqiqətən göstərişli, gəzər. 44-50 ben en esası nədir? Ətək hissəsi biraz düz biçimdir. Sizlərə diskomfort yaşatmayacaq. İndi baxaq görək bu nədir? Bu da çok neyse güzel bir modeli. Ambredi neyse. Baxaq. Şifon materialdır. Baxaq. Bak, belə bir şifon materialda olan libastır. Super bir modeldir hanımlar. Şikarlı bir modeldir. 44-50 bədən. Çox da geçer belə kontrastı var. Boz rənglə qara. Belə deyim də. Zəhmət olmasa bir tane ünvanımızı xatırladırız. Ünvan Məzəhir İslamov 144. Bakı Kinoteatrından bir az qabağa gəlirsiniz. İrşad Silkoma çatmamış 4 yoldan sağa dönün. Bu arada belə deyim də xanımlar. Ziyafətli bağlamalarımız, kalıplarımız çoxdur. Sadəcə olaraq mən sizə hərəsindən bir hissə hamınız kimi təqdim eləyəcəm ki, yəni bilərsiniz, gələrsiniz. Gördüğünüz gibi bir kalıp kadın. Bak, bu modeller çıktı. İndi ise gündelik iş isteyen hanımlar. Misal üçün hal-hazırda. Qiymetten hala bilmirik hanımlar. Qiymetten bilmirik ama birazdan təyin olunacak. Baxın çok geçer köynəklər var. El vura bilmirəm çünkü elim ucu biraz qaradır. Materialı superdir. Ölçü arafları 42-48 olacak. Çok geçer belə bir rahat köynəklərdir. İşlem deyinməyə elegantını baxın. Bak, belə bir bu modelimizin materialı yumuşak atlasdır. 50-52-54-56 bədən xanımlarımıza uygun olacaq. Daha sonra baxın, super belə bir köylək, üzeri cimcimeli. 42-44-46-48 bədən xanımlara çox geçer yumuşak materialları var. Çünkü ben niye buna veririm? Çünkü qiymətləri indi bir azdan təyin olunsun. Ay mənim sevimli printim. Çok beğenirim. Ümumiyyətlə bu illeri deyilənlere göre heç zaman dərdən düşmeyen antigrovo print. Ve en esası qabağı belə aborkalı bir modeldir. Super bir modeldi, 42-48 bədən aralığında yumuşak atlas materialı inandı. Müəllimələr, iş, belə deyimdə, dress code giyinən xanımlar, iş xanımları. Baxın, bak, belə bir köynəkdən yararlana bilərsiniz. Çox qəşəng ipəksi belə bir yumuşak material var. Tam ipək deyil, tam bak tərkibləri də var. 42-48 bədən aralığı olacaq. Burada da ki, belə bir bejlı ilə beyazın kombini var. Baxın, bak, belə bir modeldir. Materialı ipəklə pambıq qarışığıdır. Bu hissələri sanki belə bir rezindən toxum, belə bir tikilmədir. Çox qəşəng bir modeldir. Kare kimi ilə, bej ilə kombin edilməlidir. Qiymətlərin deyə bilmirəm, çünki qiymətlər hələ təyin olunmayıb. İndi birazdan təyin olunadı. Sabaha yəni hazır olacaq. Gəlib rahat baxa bilərsiniz. Bak, bu da 50-56 bədən xanımlarımız üçün saya, ton, bədən rəngi hər şeylə kombin edə biləcəyiz. Qara, bir, hər şeylə çox qəşəng kombin edə biləcəyiz. Bak, cinslərlə, ümumiyyətlə, hər hansı bir pencahasından geyinə biləcəyiz. Pambıq material çox qəşəng bədənə belə rahatçılıq gətirən bəyəkki modelimizdir. Bu modelimizin xanımlar iki rəngidir. Görürsünüz də, bir bejlı kari kimi inandır, bir də bəyaz göynəndir. Super belə bir rəngləri var, rahat materiallar var. Daha sonra müəllimələrimiz üçün, həkimlərimiz üçün, ümumiyyətlə iş xanımları üçün pencək altı geyinə biləcək, jilet altına geyinə super bir model. Materialı çirk götürməyəndə ölçü aralıqları 50-54-56 bədən. Bütün filiallarımız bu olacaq, rəng təkləri de ola bilər. Ama demək olar, modellər bütün filiallarımız olacaq. Günay xanım, inşaatçılarda olacaq bu modellərdən. İnşaatçılarda da olacaq. Baxın, super belə bir köynəkdir, üzü göz altı ilədir. Çox keçək görsənlərində. 50-52-54-56 bədən xanımlarımıza uyğundur. Bu modeli ümumiyyətlə çox beğəndim. Rənginə görə, baxın, çox qəşəng belə bir fərqli rəngi var. Boz rənglədir, ölçü 50-56 bədən xanımlarımıza uyğundur. Daha sonra yenə bəyaz kofta. Baxın, müəllimələrimiz üçün bəyaz kofta axtaran xanımlar. Çox qəşəng belə bir detaylı bir modeldir. Qalstukunda incə belə bir qaşlar var. Ölçü aralıqları 50-56 bədən xanımlarımıza uyğundur. Yəni gördüyünüz kimi tək 42-48 deyir. 50-56 bədən xanımlarımız üçün də olan modellərimiz var. Bak, yenə bu model. Eyni modelimizin qarası da var. Gördüyünüz kimi bak, belə bir model. 50-56 bədən xanımlarımızın. Prosta üzürüz, sən hələ kimi al indi gəlib. Qiymətləri yenilənməmişik. Birazdan təyin olunsun. Hər bir haqqında sizə məlumat verəcəm. Bak, bu model də çox gözəldir. Hər hansı bir qara ətəklə, kariçim ətəklə qəşəb kombin edə bilərsiniz. İncə belə bir detaylıdır. Ölçü aralığı 42-48 bədən xanımlarımıza uyğundur. Daha sonra burada yenə bu bizim sevilən bir modelimizdir. Yəni çox xanımların favorisi olan bir modeldir. İpək atlas və super belə bir göstərişli modellərdir. Və onu nəzərinizə çatdırın ki, modellərin hər biri sizlərə uyğun olan bir qiymətlərdə olacaq.
İndi isə Keçidağın buradakı bir karotkamızdan olan modellərə sizlərə təqdim edeyim. Baxın, belə bir ətəklərimiz gəlir. Məzli filialı, məzli hazırlıqlamı 144. Bax, belə bir ətəyimiz gəlir. 42-48 bədən xanımlarımıza. Çox qəşək, yəni, yumuşaq materialı var. İncə, belə deyim də, damalarlandır. Bədəndə özlər ətəyidəki getirici biraz ensizləşən bir modeldir. 42-48 bədən xanımlara. Çox mən, sağ olun. Sonra burada bir model var. Bu modelin ümumiyyətlə rəngini çox sevdiyim zümrüdü rəng, bəyəndiyim rənglərdən biridir. Baxın, belə bir ətəyi var. Günar xanım, kredit var şəxsiyyət vəsiqəsi ilə soruşurlar. Belə deyim, yoxlanışdan sonra onu deyə bilərik, hansı xanımlara uyğun ola bilər. Daha sonra, bax, belə bir modelimiz var. Belə bir ikili dəstidə, baxın, belə bir pencəyi var, ətəyi var, düzdür, pencəyin içi yoxdur. Bunun altında çox qəşək kombin edə bilərsiniz. Siqrovo ilə də kombin edəsə super görsənəcək. Beyazla da kombin edəyəni klasik bir forma əldə edə biləcəksiniz. Bunları mən buradan götürüm qızlar. Bir dənə buna 5 şulkaları götürün. Bir dənə bunu 5 şulkalayın. Çünki burada 5 şulkaları yoxdur. Bunu da götürək sənə, bunu da götürək. Daha sonra burada nələr var? Burada soru görüm nə var. Bu çox qəşək bizim gündəlik sevilən bir İkili dəstimidir, çox rahat. Müştərlərimi təkrar istəyir. Xanımların sevə-sevə istədiyi bir dəstdir ki, çox qəşək, rahat koftası var, şalvar var. Ölçü aralıqları 42-48 bədən aralığında dəyişir. Bu nəyin kəməri idi, bilmədim, düşdü. İndi gələk baxaq ona. Daha sonra burada nə var? Bir dəqiqəm. Daha sonra burada... Burada nəsə belə bir ətək var. Amma deyəsən, kiçik bədəndir. Baxın. Bu kiçik bədəndir. Super bir ətəkdir, pliselidir. 36-42 bədən xanımlarımız üçün ideal seçim olacaq. Super bir modeldir. Həqiqətən də keşəfəli, pliseli, havalı bir modeldir. Ünvan Əhmədli filialı, Məzahir İslamov 144. Daha sonra görüm, burada nə çıxır? Əhmədli metrosundan üzvü qarı qalxıb, 3 növcə ətəklərə, 4 yolda, sağ tərəfə dönüşüb, az və simiyyət elindən üzvəyib. Və belə bir libas, çox elegantlı, qəşəng bir libas, çox elegantlı bir libasdır. Tünt gözüm, belə deyim də, sürməyə tünt göylə beyazın kombinidir. 42-48 bədən xanımlandı, uyğun olacaq. Bir xanımımız xahiş edir ki, yaşıl dəsti bir daha görsün. Yaşıl dəsti bir dənə 5 ilkaya çeyirin, xanım bir dənə baxsın. Pencəyidir, bu da ətəyi, bu da kəməri, bir dəqiqə. Bir dəqiqə, bu belə. Hara xanımlar qiymətlərimiz bilmir? Qiymətləri bilmirik, baxın. Bax, belə bir dəstdir, o super bir dəstdir. Yəni, çox da qəşəng rəngi var, mən bu rəngi ümumiyyətlə bayılırım. Yəni, altından istəyən xanımlar, bu 42-48-dir də. Bax, deyə bax, köynəklərin altı ilə də kombin deyə bilər. Salam, məlumələr üçün modellərimiz çoxdur. Beyazla deləmək var. Hər yaşa uyğun modellərimiz var. İndi bu prosto ütülü deyil, altı tam hazırdır və üzərində detayı var, əlbəttə ki, gül detayı. Bunu maqnit deməyə buyurun. Daha sonra nə var burdan? Çox qəşəng belə bir rəng olan belə bir libasımız var. Bu nə? Bu ziyafətli bir libasdır. Çox gözəl bir libasdır. Siz baxın, süper belə bir modeldir. Siz libasın incəliyinə, gözəlliyinə baxın. Və süper belə bir modeldir. Çox qəşəng parçalardır. 48 bədən aralığındadır. Bundan ziyafətliklərin içində. Daha sonra buradan görək nə çıxır. Burada bir də kilolu xanımların su super dəst çıxır. Qoy görün bu nədir. Deməli xanımlar, burada 54-56 bədən xanımlarımız üçün. İdeal bir dəstdir. Super belə bir dəstdir. Qiymətləri hələ çıxmayıb. Kofta çıxasıdır. Üstündə çox qəşəy, belə xırda kliçəti, belə deyim də, üstlüyüdür, bir trofkası. Bir də klasik şalvarıdır. 50-56 bədən xanımlarımıza uyğun olan bir modeldir. Daha sonra nə var? Daha sonra çox qəşəy orta yaş xanımlarımız üçün hər yerə rahat giyinəcəyi bir libas var. Baxın, belə bir libas. Ölçü aralıqları 44-50 bədən xanımlarımıza uyğundur. Baxın, o deyirlər, 21-21 hər yerə rahat qeyinə biləcəyibiz. Həm qonaqlığa, həm işə, həm ümumiyyətlə çox yerə rahat qeyinə biləcəyibiz. Yaxın, yaxın dəstimiz 48 lazım, elə gədər. Gədər, bəli, bəli. Səhvəsi 48, bir dənə onun üstünə baxın, səhvəsi 48-dir, 48-dir.
Və bu bizim sevilən favorimiz. Bu dəfə bir balaca fərqli dizayndadır. Bu super bir modeldir. Gənc xanımlar üçün bir dəncə hava soyuq olduqca siz tam qışa havaya payıza hazırsınız. Belə deyə biz indi bir hesabımlardan görürüz. Xanımlar, qiymətlər çıxmıyır hələ. Qiymətlər indi birazdan təyin olunacaq. Sadəcə anons kimi sizlərə deyirik ki, məlumatlı olasın. Hələ özünüz də bilmirik qiymətləri. 42-48. Belə Şanel, çox bir model. Təşəkkür görsənir. Daha sonra belə bir libasımız var. Triko, gördüyünüz kimi gənc kilofanlarımız üçün ideal variantı 42-48 bədən xanımlarımıza uyğundur. Burada nə var? Burada da 42-48 yumuşaq trikodur. Bu dəst yumuşaq trikodur. Elegantlı bir modeldir. Baxın, belə beji və tonla qaranın ahəngidir. Hər zaman aktual olan bir belə deyim də. Bir dənə zəhmət o qırmızı dəsti bir də göstərdim. Aha, qırmızı dəsti göstərim də. Qırmızı dəst belə bir modeldir. Koftasıdır və şalvarın da qırağı belə kantlandı. Çox rahat bir maldır. Qəşəng materialı var. Daha sonra bax bu modelimizin bir də kari kimi rəngi var. Çox bəyəndiyim bir rəng tonlarından biridir. Super bir model. Yaxşıları zümrüdü göstərdiyim. Zümrüdünün kari kimisidir. Baxın, bax zümrüdünün kari kimisidir. Altına da bir dənə qəşəng gəlin belə elə. Qeynət görək necə görsənəz, mən də pis görsənməz, biraz fərqli görsənəcək. Və belə bir tonla da uyğun kombin eləyə bilərsiniz. 42-48 bənən xanımlarımıza uyğun ola bilər. Xanım altından razmələri deyirik xanımlar. Və bu model ətək, tək ətəkdir. Elastikdir, dartlandı 50-50, 54-56 bədən xanımlarımıza uyğundur. Bana soru görək nə var? Baba da çox qəşəng dəstdir. Eleqantlı bir belə bir qonaq toplara, toya rahat geyinə biləcəyiniz bir ikili dəstdir. Ətəyi üstündə də belə bir koftası və nəzərinizə çatdırım ki, ətəyi xırda plisedir. Super görüntülü bir modeldir. Ölçüsünü vurğulayım ki, ölçüsü 46 hər iki alacaq. Böyük ehtimal. 46-47-52 olacaq. Yox, 44-50 bədəndir. 44-50 bədəndir. Daha sonraki belə bir model. Baxın. Qiymətlərimi sələ bilirsiniz. Qiymətlər indi birazdan təyin olunsun. Xanımla qiymətləri də sizə deyəcək. Super belə bir ikilidir. Bu modeldə eyni modelimizin belə bir başqa alternatividir. Belə deyim, oxşar bir formasıdır. Çox qəşəng, rahat şalvarlar gəlir. 50-56 bədən xanımlarımıza uyğun. Bu dəsti təqdim elədik. Və buradan bir də bu dəsti təqdim eləyək ki, libası təqdim eləyək, canlını dayandıraq. Çünki içəridə də müştərilərimiz var. Baxın, belə bir şalvarlarımız gəldi. 42-48, çox qəşəng belə bir modeldir. Materialı, çox super materialı var. Yəni, həqiqətən gəl baxsanız, özünüzdən şahid olasınız. Bu, kiçik bədən ölçülü xanmağım üçün bəyəkları bej rəngini göstərmişdim. İndi isə qara rəngisi olan həmin ətəkləndir. 36-42 bədən. Əhmədli filialıdır. Daha sonra belə bir modelimiz var, gördüyünüz kimi. Bu da toya qonaqlıqları hazırlaşan xanımlarımız üçün 44-50 bədən xanımlarımıza uyğundur. O da kəsiz xanımla. Bax, gördüyünüz kimi, bax, modellər, bu qovdamını da təqdim edeyim. Canını bağlayayım, çünki hal-hazırda... Ya yıqqalarını gözləmiz. Yıqqa, belə bir dəstimiz var. Bu yəqin ki, bəyəkçü yufqamızın dəstidir. Baxın. Bu yufqanın dəstidir. Bəyəklər biz onu tək göstərdik. Amma əslində bu belə bir ikili dəstdir. Gözəl xanımla, baxın. Super belə bir etnə. İkili belə bir dəstdir. Super dəstdir. 42-48 bədən xanımlarımıza uyğundur. Daha sonra bir də belə bir libası təqdim edeyim. 42-48 bədən xanımlarımıza uyğun. Odur ki, hər gözün yolunu gözləyirik. Gəlin, nə qədər ki ölçü var, seçimlərinizi eləyin. Hələ ki, bu günlük açdıqlarımız bu qədər. Odur ki, gələ bilən xanımlar gəlsin, gələ bilməyən xanımlar 051-416-0009 nömrəsi ilə əlaqə saxlaya bilər. Hər gününüz üçün təşəkkürlər, sağ olun, var olun. Yaxşı, bunlar olur.